Son günlər bəzi kütləvi informasiya vasitələrində çörəyin pərakəndə satış qiymətinin artması barədə məlumatlar yayılır. İqtisadiyyat Nazirliyi yanından tinsar və istehlak bazarına nəzarət dövlət xidməti bildirir ki, xüsusən əhali tərəfindən daha çox istehlak edilən dairəvi zavod çörəyinin əsassız qiymət artımına yol verilməsinin vaxtında müəyyən edilməsi və qarşısının alınması məqsədi ilə mütəmadi olaraq monitorinqlər aparılır. Monitorinqlər zamanı çörəyin pərakəndə satış qiymətində heç bir artım qeydə alınmayıb. İqtisadiyyat Nazirliyi yanından tinsar və istehlak bazarına Nəzarət Dövlət Xidməti istehlak bazarında su istifadə və əsassız qiymət artımı halları ilə rastlaşdıqda istehlakçılara 012-498-1501 və 012-498-1504 nömrələrinə müraciət etməyi tövsiyə olunur.